Salam əziz izləyicilər, mənim vizan verilişi ilə yenidən sizlərin qarşınızdayıq. Xoş gördük sizi bu dəfəki bölümümüzdə. Bugün xaricdə təhsil mübadilə proqramlarından danışacağıq qonağımızla bərabər. Yaxın dəqiqələr ərzində çox maraqlı bir söhbətimiz olacaq, bizi izləməyə qaçırmayan. Qonağımıza keçid etməmişdən öncə istərdim ki, bu şəraiti yaratdığına görə Bakı Mühəndislik Universitetinə və Tələbə Media Mərkəzinə öz təşəkkürlərimi bildirim. Geniş tələbə şəhərciyi və yeni modern üslubda layihələndirilmiş tədris binaları olan Bakı Mühəndislik Universiteti dünyanın ən nüfuzlu universitetlərində tətbiq olunan, ingilis və Azərbaycan dillərində aparılan mükəmməl tədris sistemini həyata keçirməkdədir. Fərqli təhsil mühitinə sahib olmaqla güclü, zəngin maddi-texniki bazalı texnopark və laboratoriyalar, eləcə də yüksək texnologiyalar əsasında proqramlaşdırılmış robot laboratoriyaları ilə təmin olunmuş universitet tanınmış müəssisə və şirkətlərlə təcrübə mübadiləsi də həyata keçirir. Tələbələrinə maraqlı və əyləncəli anlarla zəngin tələbə həyatı bəxş edən Bakı Mühəndislik Universitetində müasir tələblərə uyğun dizayn edilmiş, tələbələrin əyləncə və rahatlığını təmin edən oğlan və qız yataqxanaları fəaliyyət göstərir. Bakı Mühəndislik Universiteti. Fərqliliyi bizdə görür. Daha bir təşəkkürüm isə informasiya dəstəyinə görə bu qələmin.com saytınadır. İndi isə vaxt itirmədən qonağımızı sizlərə təqdim etmək istərdim. Qonağımız Bakı Mühəndislik Universitetinin Beynəlxalq Əlaqələr üzrə prorektoru, dosent, texnika elmləri namizədi Mənafəddin Namazovdur. Xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Necəsiniz müəllim? Yaxşıyam, sağ olun. Müəllim, istəyərdim ki, öncə özünüz haqqında bir məlumat verərdiniz ki, izləyicilərimizə sizin haqqında təəssürat yaransın. Bəli, mən 1963-cü doğumluyam. 1980-ci ildə Leningrad Elektrotexnika İnstitutuna qəbul olmuşam. Avtomatika, telemexanika ixtisasına həmin il, bir ildən sonra orada kafedrada işə dəvət ediblər. Eyni zamanda universitetdə oxuduğum müddət ərzində tələbə elmi cəmiyyətinin sədri olmuşam. Universiteti qutardıqdan sonra Azərbaycana qayıtmışam, fizika institutunda çalışmışam, yenidən Leningrada dönmüşəm, Leningradda informatika, avtomatlaşdırma elmi tədqiqat institutunda aspiranturaya daxil olmuşam, həm də işləmişəm orada, elmi tədqiqat işlərində, müəyyən layihələrdə. Orada magistraturanı uğurla başa çatdıqdan sonra da yenidən Azərbaycana dönmüşəm. Azərbaycan Texnik Universitetində avtomatika və idarə etmə kafedrasında işləmişəm. Ondan sonra Türkiyə dəvət alıb oraya getmişəm, Cumhuriyyət Universitetində işləmişəm. Oradan isə Bakı Ali Neft Məktəbində çalışmışam kafedra müdürü olaraq. İndi hal-hazırda Bakı Mühəndislik Universitetində beynəlxalq əlaqələr prorektoru olaraq çalışıram, həm də müəllim olaraq da müəyyən dərslərə girirəm. Sizi tanımaq çox xoş oldu. Suallarımıza keçid etmək istəyərdim. İlk sualımız belə olsun ki, ümumiyyətlə, universitetin beynəlxalq əlaqələri dedikdə nə nəzərdə tutulur? Deməli, hər hansı bir universitetin beynəlxalq əlaqələri çox səviyyəli, çox əlaqəli bir idarə etmə sistemidir. Çox səviyyəli olduğu üçün hər bir səviyyənin özünün koordinatoru və bu prosesi idarə edən bir şəxs olmalıdır ki, hər bir səviyyədə biz optimal həll aldıqda alınan həlləri biz aqreqasiya edərək daha menecment səviyyəsində qaldıraraq optimal həll ala bilək. Bu prinsiplər əsasında da biz BMO-da beynəlxalq əlaqələri qurmuşuq. Beynəlxalq əlaqələri dedikdə biz universitetin xarici universitetlər ilə əlaqəsi və onların idarə edilməsi, müxtəlif beynəlxalq təşkilatlarla əməkdaşlıq, müxtəlif təşkilatların yaratdığı proqramlara qoşulmaq və onlarda iştirak etmək və bunların bütün hamısının əsas məqsədi odur ki, bu BMO-da olan təhsili beynəmləşdirmək və təhsilin keyfiyyətinə müsbət təsir göstərməkdir. Yəni, fikrimi çatdıra bildim, yəni bu şəkildədir.
Bu qədər. Belə bir sual verin o zaman, xaricdə təhsil mövzusuna keçid edirik. Bir tələbənin xaricdə təhsil alması üçün bakalavr və magistr təhsili arasında uyğunluq vacibdirmi? Yəni, mütləq olmalıdırmı? Sualı görə çox təşəkkür edirəm. Ümumiyyətlə, bu ölkədən ölkəyə, universitetlərdən universitetlərə, ixtisasdan ixtisasa dəyişir. Elə ixtisaslar var ki, həmin ixtisaslarda baza aldığın təhsilin heç bir əhəmiyyəti yoxdur. Məsələn, Almaniyada Master of Business Administration ixtisası var. Ortalaması çox yaxşı olan, motivation məktubunu çox yaxşı yazan, hər hansı bir tələbə başqa bir universitetlərdə öz milli akreditasiyasından keçmiş tələbələrin hamısını qəbul edirlər. Ancaq deyək ki, öz ixtisasına uyğun olaraq kimsə elektrik-elektronik mühəndisliyinə başvurmaq istəyirsə, orada seçimlər daha belə ciddidir. Orada həmin tələbə ilə dediyim o kriteriyalardan başqa bir şeylər də istənilir ki, onun əsasında seçim aparılsın. Hər bir universitet xarici universitetlərlə mübadilə proqramı keçirir və yaxud da əvvəldə də dedik ki, universitetlərdə beynəlxalq əlaqələr üzrə şöbə prolektorluğu var. Bəs Bakı Mühəndislik Universitetində bu proses necə keçirilir? Bakı Mühəndislik Universitetində beynəlxalq əlaqələr şöbəsi var, beynəlxalq əlaqələr şöbəsində mütəxəssisləri var. Mütəxəssislər ölkələr üzrə bölünmüşdür, deyək ki, Koreya, Yaponiya, Çin ölkələri üzrə bir koordinator təyin edilmişdir. Həmin bu ölkələrin özünün də elan etdikləri mübadilə proqramları var və bu şəxs həmin oradakı olan universitetlərlə, həmin buradakı olan tələbələr arasında bir köprü rolunu oynayır və onların bütün işlərini kömək eləməyə hazırdır və kömək də edir. Deyək ki, Ərəb ölkələridir, Türkiyədir. Bu ölkələr üzrə də bir başqa bir koordinatorumuz var. O da həmin ölkələrin müəyyən universitetlərindən, təhsil nazirliklərlə yazışmalar aparır. Davamlı olaraq hər hansı bir proqram varsa, o proqramların qoşulması ilə bağlı bütün texniki işləri yerinə yetirir. Bilirik ki, məsəl üçün Türkiyənin Mevlana proqramı var. Bu həm müəllimlər üçün keçərlidir, həm də tələbələr üçün keçərlidir. Məsəl üçün, mən işə başlayanda Mevlana dəyişim proqramına 3 dənə müqaviləmiz var idi. Bu müddət ərzində, kiçik müddət 8 dənə qaldırdıq bu. Hal-hazırda 11 dənə Mevlana proqramımız var universitetlərlə, hansı ki, bu Mevlana proqramı gök tərəfindən təsdiqlənir. Ondan sonra Avropanın da bir çox başqa dəyişim proqramları var. Məsələn, Erasmus proqramı çərçivəsində K1, K2 proqramları var. Həm tələbə müəllim mübadiləsi var, həm də xüsusi layihələri yerinə yetirməkdən ötəri müxtəlif bir beynəlxalq universitetlər əməkdaşlıq şəbəkəsi əsasında yerinə yetirilir. Müəllim, bu məqamda belə bir sual vermək istəyirəm ki, tələbə tutaq ki, bakalavr təhsil alır. O gözləməlidir, bakalavr təhsili bitirsin, magistra xaricdə təhsil alsın, yoxsa mübadilə proqramlarında iştirak eləsin. Və tövsiyəm, yəni bunun mübadilə proqramının özəlliyi, xüsusiyyəti nədir? Mübadilə proqramının əsas özəlliyi odur ki, bir kiçik bir müddət ərzində, yəni bir semestr və ya iki semestr ərzində siz getdiyiniz ölkənin universitetinə daxil olursunuz və bu sizə oradakı olan abuhava ilə, oradakı olan o təhsil mühitinlə tanış olursunuz və gələcəkdə əgər xaricdə təhsil alırsınızsa, bu adaptasiya prosesi biraz çox yüngül keçir. Yəni, bu özəlliyi budur. Həm də siz getdiyiniz ölkəyə Azərbaycan Respublikasının səfiri kimi gedirsiniz. Və geri qayıtdıqdan sonra olduğunuz ölkənin də burada bir mədəniyyət daşıyıcısı olursunuz. Və bu proqramların əsas məqsədi, məğzi budur ki, bu kültür bir mübadiləsi olsun. Bunun da tarixi bir əhəmiyyəti də var. Bilirsiniz ki, Tusi Azərbaycanın ən böyük alimlərindən biridir. Hətta onun qrupunda dünyanın müxtəlif ölkələrindən çoxlu sayda alimlər olmuşlar və müxtəlif dillərdə onlar yaratmışlar. Bundan həm onlar özləri faydalanmış, həm də elə Tusi qrupunun özü də bu işdə çox böyük işlər görmüşdür. O zaman tələbələrə daha faydalı olması üçün bizim tələbələrə hansı mübadilə proqramları var hal-hazırda bizim universitetlərdə?
Bizim bu arada yenə təkrar edirəm ki, bizdə ən birincisi Erasmus proqramı var, Erasmus K1 proqramı var. O həmin proqramların bizim əməkdaşlıq etdiyimiz universitetlərin siyahısı var. O gün-gündən artır. Onun sayını biz 33-ə qədər artırmağı planlaşdırmışıq. Ondan sonra Mevlana dəyişim proqramı var. Orada da iştirak edə bilərlər. Bununla yanaşı həm də bir çox xarici ölkələrin səfirliklərində xaricdə təhsil almaq üçün müxtəlif imkanlar var. Bu Koreya səfirliyidir, sonra Yaponiyanın səfirliyidir, Macaristanın səfirliyidir. Bunlar öz səhifələrində bu haqda məlumatlar verirlər. Həmin məlumatlar biz davamlı olaraq universitetin web səhifəsində paylaşırıq. Bizim Facebook səhifəmizdə paylaşırıq. Onu izləsələr, həmin proqramlar açılanda həmin başvura bilirlər yəni. Mənafətli müəllim, təqarili mübadilə proqramları hansılardır? Bunların bir-birindən fərqləri nələrdir? Təqsiz bir çox, deyək ki, bu təqaüdlü bir də təqaüdsiz proqramlar ən çox hal-hazırda Mevlana proqramında istifadə olunur. Yəni, bir çox ölkələrdə krizistir, maliyyə çatışmazlığı var. Ancaq istək olduğu üçün Mevlana proqramında, məsəl üçün, 3 yeri açılır təqaüdlü, 3 yerdə təqaüdsiz olur. Ancaq mən də deyim ki, Türkiyədə belə yaşamaq da çox da bir bahalı bir şey deyil. Yəni, ortalama əgər bir istək olarsa, orada təqaüdsiz proqramında çox faydalı olacağını düşünürəm. Bizim belə proqramlarımız var. Hal-hazırda, məsələn, həm İstanbul Teknik Universitetindən, həm Yıldız Teknik Universitetindən belə istəklər var. Yəni, təqaüdsiz olaraq da dəvət edə bilirlər. Yəni, belə imkanlardan tələbələrin faydalanmasını mən tövsiyə edərdim. Sonra bir də Erasmus bir layihəsi çərçivəsində həm Portuqaliya ilə, həm İspaniyanın müəyyən universitetlərinlə də elə bir proqramlarımız var. Həm master səviyyəsində, hətta bəzilərində PhD səviyyəsində də tələbə və müəllim mübadiləsi istəkləri olur. İstəklərdən danışdıq. Mübadilə proqramlarına qəbul olmaq üçün hansı şərtlər tələb olunur? Necə müraciət edək? Mübadilə tələbələrinin şərtləri ondan ibarətdir ki, birinci ortalama qiymət, yəni sizin burada aldığınız ortalama qiymət yüksək olmalıdır. Onun birincisi olmalıdır. Sizin dil sertifikatınız olmalıdır. Yəni, və ya dil sertifikatları hansılardır? Əgər siz ingilis dilli bir təhsil mühitinə gedirsinizsə, IELTS-dir, TOEFL-dir və ya bizim Bakı mühəndislik universitetinin verdiyi o sertifikat da keçərlidir orada. Həmin o sənədlər ortaya qoyulur, sıralama yerinə yetirilir. Sıralamada top kimlərsə onları qəbul edirlər. Ona görə də tələbələrdən ricam budur ki, həmişə ingilis dilinə və dərs ortalamalarına diqqət eləsinlər. Bu çox önəmlidir xarici mübadilə proqramlarına qoşulmaq üçün. Hətta gələcəkdə özlərinin elmi tədqiqat işləridir, birgə elmi rəhbərin oradan seçilməsi imkanları var ki, o da müxtəlif başqa bir Erasmus Mundus proqramı çərçivəsində dəstəklənən belə bir fəaliyyətlər ola bilir. Belə deyək, tələbə artıq mübadilə proqramı vasitəsilə xaricdədir. Onun orada kəsir və ödənişlə bağlı problemləri olanda bu məsələ necə həll olunur? Ödənişlə deyən təhsil ödənişi. Təhsil ödənişi Avropa Birliyi tərəfindən yerinə yetirilir. Təhsil ödənişsizdir. Ona hətta müəyyən bir dərəcədə aylıq ona stipendiya da verilir, təqaüd verilir. Və təbii ki, bu təqaüd tələbələr üçün yetərli olmur, amma bütün hər halda müəyyən bir vəsaitdir. Həmin vəsaiti tələbə istəsə doğru istifadə edə bilər və ona çata bilər yəni. Fən proqramlarında uyğunluqlar mı bizim və onların? Ümumiyyətlə, məsələn, bizim universitetdə fənlərin proqramı Bologna prosesinə uyğun formalaşmışdır və bu bir canlı bir prosesdir. Davamlı olaraq proqramlar yenilənməlidir, yeni texniki bir texnologiyalar dəyişir və buna uyğun olaraq da müəllimlər burada da, orada da gərək silabuslarını dəyişsinlər. Hər ölkədə həm qoçaq müəllim də var, tənbəl müəllim də var, Almaniyada da var, Hollandiyada da var, yəni yenilikçi olan müəllimlər də var, daha gec öz
təlim materiallarını yeniləyən müəllimlər də var. Bunların hamısı faktlardır, bilirik. Təbii ki, yüzə-yüz üst-üstə düşmək imkanı yoxdur. Müəyyən dərəcədə fərqlər olur. Ancaq əsas fundamental sahələr üzrə, fundamental dərslər üzrə aşağı-yuxarı proqramlar eynidir və bunun da səbəbi odur ki, bunun nəticəsində biz həmin tələbələri mübadilə edə bilirik. Ancaq tələbələr oraya getdiyi zaman bir problemlərdən biri odur ki, tələbələrin deyək ki, bakalavr oxuma müddəti Azərbaycanda və xaricdə müxtəlifdir. Bizdə 4 il isə, onlarda 3 il isə. Ona görə buradan, məsələn, yaz semestrinə gedən dərslərin sürüşməsi ola bilir. Yəni, bu semestr alacağın dərs o Avropada ola bilsin ki, başqa bir semestrdə verilib və ya veriləcək. Bax, bu çətinliklər var, yəni, bu da tədrisin müddətinlə bağlıdır. Bunun da yolu ondan ibarətdir ki, tələbələrə tövsiyə edirəm ki, həmin dərslər ola bilsin ki, qarşı tərəfdə bir bölümdə yox, başqa bir bölümdə də açıla bilər. Deyək ki, sən bir idarəetmə nəzəriyyəsi fənnini sən elektrik-elektronik bölümündən də ala bilərsən, mexanika bölümündən də ala bilərsən. O zaman ikisinin də bir vaxtda olma ehtimalı azdır. Yəni, bu sən o fənni sənə uyğun şəkildə başqa bir bölümdən də ala bilərsən. Əgər sən elektrik-elektronik bölümdən və ya deyək ki, kompüter mühəndisliyi bölümündən getmirsənsə, o fənni başqa bir bölümdə deyildiyi zaman eyni bir modul başqa bir yerdə açıla bilər, oradan götürə bilərsiniz. Onda bu şanslardan da istifadə etmək olar. Tələbənin mübadilə proqramı zamana kəsri ola bilər də, yəni müvəffəqiyyət göstərməyə bilər. Bu zaman o orada mı qalır, yoxsa burada gəlir, o həll eləyir? Yəni, xaricdə oxuduğu müddət ərzində kəsir. Bəli, o kəsir olaraq sayılır. Publik qaydadan sonra hər bir kafedra müdürü, demək olar ki, Erasmus proqramının yerlərdə bizdə məsul şəxsidir və həmin o məsul şəxs orada tələbənin keçdiyi fənnin məzmunu ilə burada olan məzmunun müqayisə edir, ekvivalentliyi haqqında bizə bir arayış verir. Həmin o arayış əsasında ona qiymətlər verilir. Və ola bilər ki, tələbə getsin, oxusun, ancaq məzmun ona qane etməsə, onu da qəbul etməyə bilər. Amma bir də var ki, heç vabşı oradan kəsilib gəlirsə, o da buradan gəlib təzdinin həmin fənni altdan ala bilməlidir. Mənafətli müəllim, siz uzun illərdir bu prosesin içərisindəsiniz və sizin şəxsi yanaşmanız mənim özüm üçün maraqlıdır ki, sizcə xaricdə təhsil müsbət və mənfi cəhətləri hansılardır, mütləqdirmi? İndi birincisi, mən dediyim ki, Bologna prosesində fənlərin məzmunları aşağı-yuxarı eynidir. Bəzi dediyim kimi fərqlər olmaq, fərqlər nəzərə alsaq, tələbə ora gedir. Bəli. Bir dünya görüşü dəyişir. Oradan qayıdıb gəldikdən sonra o tələbə əvvəlki tələbə olur. Məsələn, mənim təcrübəmdə olub ki, adətən son zamanlar Azərbaycanda mühazirə materiallarını heç kim qeyd eləmir, not almır. Ancaq oraya gedib qayıdıb gəldikdən sonra tələbələrin hamısı müəllimin dediklərinin hərflərini belə nota almağa başlayır. Müəyyən bir vərdişlər yaranır. Müstəqil araşdırmaq, məsəl üçün, vərdişi. Bu da çox önəmlidir. Məsəl üçün, bizdə müəllimlər dərs materialını çox incələyərək tələbələrə verir və tələbələr bunu adi bir qayda olaraq bunu qəbul edirlər. Xarici ölkələrdə, məsəl üçün, dərsi təqdim etdiyin zaman əsas müddalarını tələbələrə deyirlər və bir çoxunu müstəqil olaraq onu buraxırlar ki, get bunu sən müstəqil şəkildə araşdır ki, daha çox tələbənin üstünə material yığırlar və tələbələr bunu tək eləmirlər, qrup şəkilində çalışırlar, qrupda 3-4 dənə qrup olur, hər bir qrupun özünün lideri olur və bu materialları özlərini öyrənirlər və hərə bir mövzunu yaxşı öyrənir və gəlir orada biri o birisini anlatır. Bu tələbələr arasında bir tədris prosesinin bir hissəsi də bu olmalı. Tələbə öz-özünü və bir-birini öyrətməlidir. Müəllim öyrətməkdən başqa bunlar da öz aralarında da belə bir proses olmalıdır ki, onda hər bir
fəaliyyət, müəllimin fəaliyyəti, tələbənin fəaliyyəti, bu fəaliyyətlər hamısı bir-birini kəsişəndə dairənin içərisində böyük bir başarılıq əldə etmək olur. Bir də ki, lazımlı olan sənədlərdən biri də referans tövsiyə məktublarıdır. Yəni, bu məktubları kimdən alaq? Bu məktubları adətən oxuduqları, tövsiyə edirəm ki, oxuduqları kafedraların müdürlərindən, dərs deyən müəllimlərindən alsınlar. Ki, müəllim həmin tələbəyə ən yaxın olan bir insandır. Və bundan başqa tələbələr ola bilər ki, müxtəlif layihələrdə iştirak eləsinlər. Məsələn, robotiks yarışması ola bilər, cansat ola bilər. Məsələn, dünya üzrə proqramlaşdırma olimpiadasında iştirak edə bilər. Hər şey o yarışmalarından onların bir müəyyən bir sertifikatları var və ya o yarışmanı təşkil edən bir koordinator var. Onlardan da almaq olar, o daha yaxşıdır. Yəni, xaricdə oxumaq təkcə oxumaq deyil, həm də yaşamaq deməkdir. Bunun üçün demək, ola bilər ki, tələbə hər hansı bir yerdə də işləyir. Bizim tələbələr həftədə 2 saat işləmək izini var Avropada. Burada da tələbələrin bir çoxu işləyir. Bu iş yerindən də bir məsləhət məktubu almaq olar, recommendation letter alıb, orada tövsiyə kimi verə bilər. Bunlarla yanaşı, müəllimlik proqramlarında sosial həyatda aktivlik də çox önəmlidir. O proqram çərçivəsində nəinki Azərbaycana, dünyanın çox ölkələrinə nümayəndələr gedir. Və Azərbaycanın görkəmli günləri, məsələn, Respublika günüdür, yəni müxtəlif bayramları, Novruz bayramı ki, siz orada bir tanıtım eləməlisiniz. Azərbaycanın, məsələn, bayrağına, başqa-başqa simvolikadan istifadə etməklə tanıtım eləməlisiniz. Siz həm də Azərbaycanı bir göstərməlisiniz. Dili söz tutmayan, çox utancaq insanlar varsa, orada o kütlənin içərisində itib batacaqlar. Və xaricdə universitetləri, millətləri özlərinin kimliyinə görə hörmət edirlər. Və inanın ki, bizim bir çox adət ənənələrimiz, bayramlarımız, filan yeməklərimiz, filan hamısı xaricdə çox maraqlıdır. Və orada əlavə olaraq, məsəl üçün, sosial musiqi istedadı varsa və ya təqdim etmə qabiliyyəti çox yüksək isə və ya idman, yaxşı futbolu oynayırsa, bunların hamısı bir avantajdır tələbələr üçün. Orada müxtəlif ölkələr, materiklə mən görmüşəm, biri deyir, futbol komandaları düzəldi, deyirəm, haradansın, deyir ki, mən Bangladeşdən. O birisi deyir, mən Azərbaycan, deyir, bir materikdən işləyir. İnsanlar bir-birinlər üçün bir materikdə olmalarını özə daha yaxın hiss edirlər. Yəni, bu aktivitələrdə çox önəmlidir. Bundan yanaşı, məsəl üçün, orada çoxlu sayda tələbələri təşviq edirlər ki, Avropanın bir çox şəhərlərinə belə gəzintilər, özlərinin mədəni proqramlarıdır oradan. Yəni, tələbə biraz da açıq olmalıdır ki, orada deyilən şeyləri anlayıb başa düşə bilsin. Və hər zaman özünün kimliyini itirməsin bu arada. Yəni, çoxlu sayda eyni zamanda birdən-birə çoxlu belə mədəni məlumat buna inyeksiya eləyəndə hər tələbə bunu tam axıra kimi həzm eləyə bilmir. Bir də olsan, bəziləri bu prosesdə udulur olar tərəfindən. Amma bizə lazımdır ki, həm Azərbaycançılığını qorub saxlasın, həm oradakı olan o məlumatları emal eləsin, özün üçün nəticələr çıxartsın. Mən geri qayıtdıqdan sonra bu insanların, bu dövlətin bu qədər nailiyyətləri var, mən öz ölkəm və öz millətim üçün nələr eləyə bilərəm? Amma bu sualın cavabını tapırsa, bizim mübadilə proqramı baş tutmuş hesab edirik. Belə deyim, xaricdə təhsil zamanı tələbə gedirsə, bu hərbi xidmətdən, mükəlləfiyyətdən möhlət hüququ verilir. Azərbaycan Respublikasının qanunvericiliyinə görə hər bir vətəndaş bir dəfə həm bakalavr, həm də magistr təhsilində təhsil ala bilər. Yəni, əgər o birinci dəfə gedirsə və o hazırlığa yox, birbaşa
universitetə qəbul olunmuş isə, o zaman o bir dəfə haqqını istifadə edə bilər. Münafəddin müəllim, bayaqki sualıma bir də qayıtmaq istəyərdim ki, recommendation məsləhət məktublarına. Burada minimum hədd, yəni kim verə bilər? Müəllimin verməlidir, yoxsa hər hansı bir kafedrə müdiri, prorektor verə bilərmi? Deməli, recommendation letter, yəni tövsiyə məktubu adətən tələbə ilə təmasda olan müəllim, müəyyən bir elmi dərəcəsi olan bir müəllim verilməsi tövsiyə edilir və istənilir ki, müəllim həmin tələbə ilə dərs tədris prosesi zamanı, ünsiyyətdə olduğu zaman, müəyyən bir kurs layihələrinin yerinə yetirilməsi zamanı, deyək ki, hər hansı bir yarışmada, deyək ki, bir istehsalat təcrübəsində bir yerdə olduqları zaman, müəyyən bir tapşırıqlarının yerinə yetirildiyi zaman həmin tələbənin çox yaxşı bir tərəflərini görmüş və onu burada o yenəməlidir, yazmalıdır. Ancaq bu belə bir qayda bu şəkildə olmalıdır. Azərbaycanda isə bu prosesi yəni necə lazım deyil mən formasını izah edəcəm. Tələbələr gedirlər internetdən, web səhifələrindən hazır recommendation letterləri tapırlar, bir hissəsini dəyişirlər, ondan sonra gətirirlər, müəllim də onu imzalayır. O da getdikdən sonra həmin əks tərəf bu PDF faylı və ya başqa bir məlumatı onu plagiyata vurur. Plagiyata vurandan sonra həmin müəllim geri ciddi bir insan kimi qəbul edilir və ondan gələn məlumatlar adətən daha bir də tövsiyə xarakteri orada bir qəbul edilmir. Hər bir sənədin özünün qiymətləndirilməsi var. Hər hansı müəyyən bir ballar verilir. Həmin artıq tam müəllimdən gələn məlumatlar, o tip müəllimlərdən gələn məlumatlar qiymətləndirməyə girmir. Və son zamanlar bəzi forumlarda var, o cür saxta recommendation yazan müəllimlərin də forumlarda adları verilib və artıq onları da ciddiyə qəbul eləmir. Yəni, bu, dediyim kimi, sırf sizlə tələbə ilə təməsdə olan, onunla birgə işləyən, onun yaxşı və pis tərəflərini görən, gələcəkdə onun hansı kimi dərsləri ala biləcək, məsəl üçün, qabiliyyətlərini orada sadalamaqla, siz əks tərəfdəki olan müəllimə bir kömək eləmiş olursunuz. O bilir ki, sizin açarınız hardandır, sizi necə açmaq olur və sizin gələcəkdə bacarınızı necə inkişaf etdirmək olur. Elə bil ki, sizin keçmiş bir tarixçənizi əvvəlki bir müəllimdən alır. Bu da son dərəcədə çox açıq, şəffaf olmalıdır ki, o birisi müəllim bu bacarıqların üzərində yeni bacarıqlar tikə bilsin. Xaricdə təhsil mövzusuna qayıtmaq istəyərdim. Tələbə qəbul olundu xaricdə təhsil almaq üzrədir. Sadəcə ödənişliyə qəbul olun. Bu ödəniş sistemini cəhətə keçirlər. Yəni hissə-hissə ödəmək olur. Xüsusən Azərbaycanda var bu hal. Bəli, Azərbaycanda var, amma xarici ölkələrdə bu ölkədən ölkəyə, universitetdən universitetə dəyişir. Məsələn, Türkiyədə iki dönəmdə məsələn siz pul ödəyə bilərsiniz. Tələbəyə bir nətər deyirlər, kolaylıq belə sağlayırlar. Elə ölkələr var ki, Macaristanda səhv eləmirəmsə bir dəfə ödəmək lazımdır. Yəni bu universitetin siyasətidir. Ya bir dəfə də ola bilər, iki dəfə də ola bilər. Hətta həmin qarşılayan universitet həmin tələbənin yaxşı xüsusiyyətlərini önə alaraq orada onu bir texnik kimi, asistant kimi işə götürüb o pulun yerinə özü də pul verə bilər. Məsələn, elə yerlər var ki, deyək, PhD proqramlarında PhD-nin, məsələn, mütləqə orada dərsə girib dərs demək bir məcburiyyəti var. Yəni, dərs deyirsiniz, ona uyğun olaraq bir siz oradan pul qazanırsınız, onun bir hissəsini sizə bir cib xərçliyi kimi verirlər, digər hissəsini isə orada qalma, yaşama bir sürü xərclərini oradan çıxırlar. Yəni, belə bir proqramları da var. Yəni, əsas odur ki, tələbənin çox yaxşı bir istəyi olmalıdır, bacarığı olmalıdır. Yerdə qalan ödəniş, başqa şeylərin hamısı tapıla bilinən bir şeylərdir. Onlar əsas deyil. Aydın müəllim. Mənəfəddin müəllim, son zamanlar aktual olan bir mövzuya da toxunmaq istəyərdim. Hansı ki, bizim tələbələr daha çox müzakirə etdim bu mövzunu. Sosial şəbəkələrdə belə bir paylaşım edildi ki, Bakı Mühəndislik Universitetinin diplomu xarici ölkələrdə tanınmır, xüsusən Türkiyədə.
bu barədə səlahiyyətli şəxs olaraq sizin yanaşmanızı, sizin belə deyim, bu haqda bilginizi öyrənmək istəyərdik. Çox sağ olun, çox yaxşı bir sualdır. Onu qeyd edim ki, ümumiyyətlə, universitetlərin diplomlarının tanınmasının müəyyən bir proseduru var. Ölkələr arasında, deyək ki, siz xaricə getdiyiniz zaman əmin ölkədə öz diplomunuzu tanıtmaq üçün orada nostrifikasiya komissiyası var. Həmin nostrifikasiya komissiyasına müraciət edirsiniz, ərizə yazırsınız və ilk addım olaraq əks tərəfdəki olan qurum sizin bu universitetdə oxuyub oxumamağınızı təsbit edir. Onun üçün rəsmi müraciət olunur universitetə, universitet onu cavablandırır. Cavablandırdıqdan sonra əsas olaraq baxılır ki, həmin universitetin yerli, yəni lokal şəkildə nostrifikasiya, akreditasiyası var ya yox. Bu lokal, yəni milli səviyyədə akreditasiyası olan universitetlər həm də Avropanın akreditasiya komissiyasının bazasında oturur. Azərbaycan da öz bir akreditasiya komissiyası var. Akreditasiya komissiyası BEMO-nu noyabr ayından başlayaraq bu ilin sonuna kimi akreditasiya edəcəkdir. Bilirsiniz ki, BEMO-nun yəni təsis olması müddəti 4 ili keçməyib. Akreditasiya müddəti 4 illikdən sonra təyin edilir, akreditasiya komissiyası gəlir və ona baxmayaraq bilirsiniz ki, bizim universitet ölkə prezidentinin qərarı əsasında təsis edilmişdir və bu universitet nəinki Türkiyədə başqa universitetlərdə də tanınır. Sadəcə olaraq YÖK-ün o blankında müəyyən tələbələrin paylaşdığı həmin bilgilərə münasibət, onu demək istəyirəm ki, biz Mevlana proqramı çərçivəsində Türkiyənin 11 universiteti ilə tələbə mübadiləsi yerinə yetiririk. Və həmin mübadilə proqramlarının hamısı YÖK tərəfindən təsdiq olunub və okeylənir. Yəni, o olmasa, YÖK tərəfindən təsdiq olunmasa, biz həmin universitetlər arasında Mevlana proqramı çərçivəsində nə tələbə, nə müəllim mübadiləsi apara bilir. Yəni, tanınmırıqsa, o bizim necə mübadilə proqramı apara bilər? Yəni, bu nöqtəyi nəzərdən universitetlər bəziləri, bəzi qurumlar, bəzi qruplar ola bilər ki, bu təhsil, tədris müddəti sona yetib, tələbə qəbulu başlayıb, yəni, qeyri də sağlam olmayan, rəqabət apara bilən qurumlar ola bilər. Yəni, bunların səbəbləri müxtəlif ola bilər. Mən bunların heç birinin yəni, nə təsdiqləyirəm, nə də inkar edirəm. Bunlar hamısı mənim düşüncələrimdir. Ancaq diplomlarımızın təsdiqlənməsi üçün biz daha çox elmi fəaliyyətlə məşğul olmalıyıq. Elmi məqalələrin sayı çox olmalıdır və həm eyni zamanda da akreditasiya prosesini bu ildə sonlandırdıqdan sonra hər şeylərin yaxşı olacağına inanın. Çox sağ olun, müəllim. Bir də belə bir sual verim ki, biz bayaqdan bizim tələbələrin mübadilə proqramından danışdıq, xaricdə təhsildən danışdıq. Bəs əcnəbi tələbələr necə? Bizə gəlirlərmi? Onlar bu proses necə həyata keçirilir? Bu sual üçün təşəkkür edirəm. Çox belə aktual sualdır. Bəli. Bilirsiniz ki, dünyanın müxtəlif ölkələrində artıq özlərinin təhsil sistemini qurmuş ölkələr var, böyük ölkələr. Yaxşı, biz bunun hamısı mübahisə oluna bilər, ancaq təhsil sistemlərinin qurmuşdur. Təhsil sistemi müəyyən bir nəticə gətirə çıxara bilən qayda qanunların toplusundan ibarət olan bir sistemdir. Tələbənin başarılı şəkildə hər hansı bir akademik bilikləri bir peşəkar bacarıqlara dönüşdürülə bilən kurslar və qaydalar toplusudur. Bizim də hal-hazırda Azərbaycan Respublikasının özünün təhsil sistemi var, bizim də öz üstünlüklərimiz var və buna görə də bir çox ölkələrin nümayəndələri həmi dövlətlər arası mübadilə proqramları çərçivəsində, həmi də şəxsi müraciət əsasında bizim universitetdə oxumaq üçün müraciətlər edirlər. Hal-hazırda 14-ə yaxın tələbə müraciət etmişdir. Biz onların 4-ünün tam sənədləşdirmə işlərini yerinə yetirmişik. 14-ünlə mütəmadi olaraq onlarla danışıqlar gedir. Çatışmayan
sənədlər ondan istənilir. Biz onu bu sahədə köməklik edirik. Xarici tələbələrin cəlb edilməsi üzrə bizim xüsusi olaraq mütəxəssisimiz var ki, hansı ki, bu xarici tələbələri cəlb edən şirkətdə uzun müddət çalışmış və təcrübəsi çox böyükdür. Deməli, bu tələbələrin burada oxuması üçün ən birinci şərt odur ki, təhsilin böyük bir hissəsi, 75%-ə yaxın təqribin ingilisində təhsil alınır. Bu onun üçün çox vacibdir. Sonra yataxananın olması çox vacibdir. Sosial həyat, onlar onda qeyd edirlər, daha çox da olsa onu istəyirlər. Sonra siyasi sabitlikdə ölkədə insanlar burada çox sərbəst dolaşa bilirlər və gəzikləri, cadıflanları da ola bilir. Kitabxana imkanları çox böyükdür, onda əsas götürülür. Mən ilk dəfə orada deyim, kitabxana imkanları. Müraciət edən tələbələrin demək olar ki, əksəriyyəti kitabxana imkanlarını soruşur. Yəni, bu şəkildə biz xarici tələbələrlə işləyirik və istəyirik ki, bu tələbələr bizim universitetdə oxusun. Günü-gündən təhsil piyasası, təhsil bazarı kiçilməkdədir. Məsəl üçün, bizim ətrafımızda olan ölkələr bu təhsil bazarının elə bir qaydalarını qoyurlar ki, bizə məcbur olaraq o qaydalara uymalıyıq ki, onlar nəinki bizim bazarda olan tələbələri özlərinə çəksinlər, biz oradakı tələbələri özümüzə çəkə bilək. Onun üçün çoxlu bir yəni sistem şəkilli bir həllərə ehtiyac var ki, biz sözün məsəl üçün misal olaraq Türkiyədə təhsil. Deyə bilirsiniz ki, elanlar var, çox belə deyim sizə aşağı bizdə olan şərtlərdən daha yumşaq şərtlər əsasında tələbələri qəbul edirlər və deməli olar ki, həmin tələbələri bizim ya ali təhsil məkanımızdan çıxardırlar, ya da peşə məktəb arenasından çıxardırlar. Beləliklə, bizdə gələcəkdə əmək bölgüsündə əmək resurslarının formalaşdırılmasında müəyyən bir problemlər yaradacağını düşünürəm. Yəni, bunun haqqında sistemli bir qərar qəbul edilməsinin vaxtı gəlib çatmışdır. Aydındır. Biz yavaş-yavaş verilikimizin sonuna yaxınlaşırıq və son sualım belədir ki, gənclərə, tələbələrə nəyə çatdırmaq, tövsiyə etmək istərdiniz? Birinci, gənclərə can sağlamaq. Çox sağ olun. İkinci soru ki, idmanla məşğul olsunlar. Yəni, idmanla məşğul olan insan qan dövranı yaxşı olar, yaddaşı yaxşı olar, aydındır. Və onun o sağlığı imkan verir ki, o daha yaxşı dərs olsun. İkinci, oxumaq və araşdırmağı özlərinə bir vərdiş etməsinlər. Bilirsiniz ki, kimsə nəyisə sizə deyirsə, siz elə onu birbaşa qəbul edirsinizsə, araşdırmadan, o yaxşı bir hal deyil. Deməli, siz gələcəkdə kim sizə nəsə deyirsə, siz onu elə araşdırmadan qəbul edəcəksinizsə, bunun axı yaxşı olmaya bilir. Yəni, həmişə araşdırması olmaq lazımdır, bir. İkincisi də mütalə eləmək. Məsələn, ən aşağısı gündə ya ingilis dilində, ya Azərbaycan dilində, ya hansı bir dildə bilmirəm, bir 22-25 səhifə kitab oxumaq lazım, öz ixtisasından və ya digər. Kitablarda böyük təcrübələr, böyük imkanlar var. Yəni, son zamanlar mən o tələbələri görürəm ki, bu sahədə çox da irəlidə deyirlər. Yəni, səhərdən axşama kimi özünüz bilirsiniz nə ilə məşğul olurlar. Münafətli müəllim, gəldiyiniz üçün, dəyərli vaxtınızı bizə və tamaşaçılarımıza verdiyiniz üçün təşəkkürlər. Çox təşəkkür edirəm ki, mən dəvət eləmişsiniz, belə suallar verdiniz. Suallar çox xoşuma gəldi. Təşəkkürlər. Çox səmimi olaraq mən də cavab verdim. Ola bilər ki, kimisə nədənsə xoş gəlməsin, amma mən beləyəm, bu şəkildə verdim. Və əminəm ki, çox maraqlı bir və faydalı bir veriliş alandı və dinləyənlər də bu cür düşünəcəklər. Bir daha təşəkkürlər. Çox sağ olun. Hamınıza can sağlığı, uzun ömür arzulayıram. Sağ olun. Bəli, əziz izləyicilərimiz, biz daha bir verilişimizin sonuna gəlib çatdıq. Bu şəraiti yaratdığına görə bir daha Bakı Mühəndislik Universitetinə, Tələbə Media Mərkəzinə öz təşəkkürlərimi bildirirəm.
Həmçinin informasiya dəstəyinə görə isə bu qələmi.com saytına öz təşəkkürlərimi bildirirəm. Sağ olun, gələn verilişlərdə görüşənə dək.